Onun gedişi mətbuatın gündəmini zəbt elədi. Mən Əhməd Mustafayev, getdim. Əhməd gitarasını götürüb hara gedir? Gedirəm, bir dəfənli, bir gitarım, bir də mən çıxıb gedirəm buralardan. Mustafayev Özbəkistana gedir. Bu həftə ərzində yola düşəcəm. Gedəcəyim tək yer havalanır. Bana lazım yeni yaşam alanı. Əslində bu gediş xeyirli bir iş üçündür. Yeni bir duet gəlir. Duet kim məndi? Özbək müğənni Mədinə Mümtazla olacaq duet. Təklif onlardan gəldi. Təklif elədilər ki, məndən duet oxumaq istəyirlər. Biz də düşündük, taşındıq. Fikirləşdi ki, yaxşı olar, maraqlı bir şey olar. Özbək duet ortağı üçün Əhməd uzun məsafə belə qət etməyə hazırdır. Və mən gedib orada oxuyacam mahnını, hansı ki, o xanım, Mədinə xanım öz dilində oxuyacaq, öz partiyalarını özbək dilində. Mən isə öz dilimizdə oxuyacam, Azərbaycanca oxuyacam. Mədinə Mümtaz Əhmədin infasına necə heyran olubsa, o hətta... Bundan əvvəl, bundan öncə mənim səndəmə mahnımı oxumuşdular. Həmin xanım müğənni, özbəkistanlı xanım müğənni. Belə deyim, mahnının haqqını vermişdilər. Nədən gizlədirdin, nədən sevdiyini, nədən? Nədən aç olmadın yürəkim? Sevindirici bir haldır ki, artıq onlar bizə müraciət edirlər. Özbəkistan şov biznesinə qatılmağa hazırlaşan, oranın məşhur ulduzu ilə duet hazırlayan Əhmədin hədəfləri getdikcə böyüyür. Ən böyük hədəfim türklərdir, çünki bizdən daha çox gedib oradan mahnalanlar var. İstəyərdim ki, türklər də gəlsin, bizdən xahiş eləsinlər, yalvarsınlar, bizdən bizə bir mahnı verin, yazın. İndi Mustafayev məqsədinə çatacaq ya yox, bax bunu zaman göstərəcək.